Qaraqoyunun ilatının şairə qızı Dürrə Şirinə yazmış olduğum cavab şeiri. Elə bax, Dürrə xanım, düzələsi dərd deyil. Pərən düşmüş, obaya bax, elə bax. Yağı düşmən tapdağında inləyən yaşıl düzə, göy çəmənə, çölə bax. Səsim çatmır, ünüm yetmir dağlara. Viran olmuş bağçalara, bağlara. Tamardı qalmışıq buz bulaqlara. Göl kətdəki sıralanmış gölə bax. Hər üzünü gördüm fani dünyanın. Hiləsinə aldanmadım şeytanın. Hökmün ilə ayaqlaşdım zamanın. Qürbət eldə keçirdiyim ilə bax. Çəmbərəkdir mənim doğma mahalım. O dərədə xoş olardı əhvalım. Əmir xeyir, qara qaya salahım. Polat Gölkənd, Ardanışa cilə bax. Bəriyavad, yanıq pəyə haqqıqlı. Toğulcan Ağbulaq, oda cıvıqlı. Məclisləri qara zurna aşıqlı. Danışıqda şirin ləhcə dilə bax. Şahmıradam hər əzaba dözmüşəm. Dərd çəkməkdən ürəyimin üzmüşəm. Vallah belə yaşamaqdan bezmişəm. Gözlərimdən axıb gedən selə bax. Gözlərimdən axıb gedən selə bax. Şahmırad Qaraqoyunlu.